Azərbaycanla Türkiyə arasında preferensial ticarete dair saziş martın 1-dən qüvvəyə minəcək. Sazişdə hər iki ölkə arasında 15 mal qrupu üzrə kvota və rüsumun sıfıra endirilməsi nəzərdə tutulub. Ankara'da keçirilən Türkiyə-Azərbaycan iş forumunda çıxışı zamanı İqtisadiyyat Naziri Mikhail Cabbarov sazişin qüvvəyə minməsinin ticaret əlaqələrinin güclənməsinə səbəb olacağını deyib. Ötən il 25 fevral tarixində Bakıda imzalanmış hökumətlər arasında preferensial ticaret sazişinin nəhayət ki Türkiyə Milli Məclisi tərəfindən ratifikasiyasından sonra 1 mart tarixində qüvvəyə minməsi ticaret əlaqələrimizin gələcək artımına tövbə verəcək. Bundan başqa inanırıq ki, Türkiyə tərəfinin ötən il Naxçıvan Muxtar Respublikasında başkonsulluqda ticaret ataşısı təyin etməsini həmçin Azərbaycan Respublikasının prezidentinin müvafiq sərəncamına uyğun olaraq Azərbaycanın İstanbulda ticaret nümayəndəliyinin təsis edilməsi bu işlerin daha səmərəli və çevik həyata keçirilməsini təmin edəcəkdir. Hər iki ölkə müəssisələrinin qarşılıqlı sərmayə qoyuluşunda fəal iştirak etdiyini deyən Mikhail Cabbarovun sözlərinə görə Azərbaycan-Türkiyə birgə investisiya fondunun yaradılması təklif edilir. Ölkələrimiz arasında iri müəssisələrin və iri layihələrin xüsusilə dövlət özəl tərəfdaşlıq çərçivəsində həyata keçirilə bilən layihələr, birgə texnologiyanın transferini və istehsalın lokalizasiyasını nəzərdə tutan layihələrin reallaşması bizim qarşımızda duran vəzifələrin daha sürətlə icra edilməsinə yardım ola bilər və fürsətdən istifadə edərək mən Türk rəsmilərinə də müraciət etmək istərdim ki, biz gündəlik cari fəaliyyətimizdən əlavə olaraq daha strateji məsələlər üzərinə də biraz sürətlə birlikdə gedə bilək. Nazir bildirib ki, iki ölkə arasında mövcud olan yüksək səviyyəli siyasi münasibətlər iqtisadi əlaqələrin genişləndirilməsinə də imkan yaradır. Türkiyə Azərbaycanda qızıl və mis yataqlarının istismarında iştirak edəcək. Forum çərçivəsində iş adamları arasında bir sıra anlaşma memorandumlarının o cümlədən tekstil sənayesində müqavilənin imzalanması nəzərdə tutur. Eyni zamanda dağ mədən sənayesində daha bir layihənin və daha bir memorandumunun imzalanması nəzərdə tutulur. Qızıl və mis yataqlarının istismarını təmin etmək məqsədilə. Qeyd edək ki, biznes forumda Azərbaycan və Türkiyə arasında 11 saziş imzalanıb. Sazişlər iqtisadi, ticari və digər sahələrdə əməkdaşlığın inkişaf etdirilməsini nəzərdə tutur. Anlaşmayı da geride bırakmış olacağız.